Bəli, bir daha bir gürültülü alqışlarla davam edək. Bugün hansı böyük sənətkar sevimli mahnının qızıl səhifələrinə öz möhrünü vuracaq? Və təbii ki, Qarmonu burada görürsünüzsə, burada çox dəyərli musiqiçilərimizi, virtuoz musiqiçilərimizi görürsünüzsə, artıq öz yerlərini tutublar. Az sonra mən böyük təqdimatla sizləri təqdim eləyəcəm. Və hansı böyük sənətkarımız bura təşrif buyuracaq? Və odur ki, diqqət bir daha ekranlara. Görkəmli sənətkarımız, Zakir müəllimi, Zakir Mirzəyevi, bax belə gürültülü alqışlarla bütün tamaşaçılarımız salamlayırlar. Mikrofonu. Bəli, Zakir müəllim, bu alqışlar neçə illərdir sizin ünvanınıza səslənir. Bu alqışlar Qarmonun Paganinisinə səslənir. Niyazinin təbirincə deyirik. Elədirmi? Xoş görüşlük bir daha. Görkəmli sənətkar, virtuoz sənətkar. Buyurun. Hamımızın axşamımız xeyir olsun. Minnətdarım sizin hamımızdan. Əvvəla mən demək istəyirəm ki, bizim İsveç televiziya və radiosunun prezidenti olan Azərbaycanlı xalq artisti, mənim uşaqlıq dostum, qardaşım qədər onu qəlbimdə bir şey mən əzizləmişəm. Və mən də bilirəm onun qəlbimdə, mənim doğma qardaşımı, əziz bir qardaşımı mən onun qəlbimdə bir şey varam. Çox ona minnətdaram və onun çox böyük zəhmətləri var ki, hələ demirəm mən kino sahəsində onu bütün dünya tanıyır. Bütün dünyada o, böyük bir rəqbət qazanmışdı, Vaqif müəllim. Ona eşq olsun, minnətdaram. Və buranın Vaqif müəllimin rəhbərliyi altında, Vaqif müəllimin daha doğrusu rəhbərliyi ilə buranın bütün əməkdaşlarına, şəxsən Mikayəl, sənin özü və daha doğrusu sizin özünüzə mən minnətdarımı bildirirəm. Burada əyləşən tamaşaçılar ki var, Allah onların hamısını uzun ömür, can sağlığı, ailə saadəti arzu edirəm. Təşəkkürlər. Xoşlar arzu edirəm. Və eyni zamanda buradakı musiqiçilər ki var, gözəl müğənnələrimiz, mən evdə çıxmamışdan qardaşımı eşitdim, xanımı eşitdim, əziz qardaşlarımı qulaq açdım, hamısını tanıyıram özlə. Hamısının mənim bir hürmətlərim var, gözəl müğənnələr, gözəl insan, şəxsiyyətli insanlardır. Gözəl, eyni zamanda gözəl müğənnələrdir, gözəl ifasılardır. Allah Teala hamımızdan razı olsun. Mənim də burada tələbələrimdən, mənim burada sizin yəni prodüstür. Elvin burada iştirak edir, Asatı burada iştirak edir. Ona da bir minnətlərimi bildirirəm. Bəli. Və onu da deyim ki, minlərlə tələbələriniz var. Onu da deyim ki, Allaha şükür. Onu da deyim ki, Allahın köməkliyi ilə nə də ki, mənim 8 yaşından Qarmon mənim cisimdə olub, mən onunla məşğul olmağa başlamışam, onun ezəzər səsində uşaq işəm, burğun olmuşam. Deməli, mənim ilk dəfə, mənim xeyr duamı yuxarıda Allah, aşağıda mənim ata-anam və mərhum Qarmonun çox böyük ustad sənətkarı
Mən deyirdim, dahiyyana sənətkarı. Əhəd Əliyev məktəbinin davamçısı Töyüb Dəmirov mənim müəllim xeyir duamı vermişdi. Ondan sonra isə rəhmətli Məmməd Ağayev də mənim ifama qurası xeyir duamı vermişdi. Onların da olduğu vaxtında mən meydana mən çıxmışam. Və siz meydana çıxarkən mən bunu dəfələrlə üzr istəyirəm Zakir müəllim. Mən bunu onu da deməliyəm ki, yəni mənə Allah Taala tərəfindən bəxş olunan bu stil, bu yol ki var, mən bu yolu ifa eləyirəm. Özüm öz yolumu ifa etməyə, özüm özümdən qorxuram. Ora ki, başqaları bunu necə ifa eləyə bilərlər? Çoxdur, bax, mənə deyirlər ki, nə üçün sənin yolu çala bilən yoxdur? Mənim üçün ifa eləmək, nağara çalanlar üçün ifa eləmək, Allah cəmi ölənləri rəhmət etsin, Ağustuyma İmad oydu, nağara çalan Kərim Kiydi. Bunlar dünyasını deyişdilər, sonra Zöhra mənə ifa etdi. Çox musiqi ifa edib mənə, Şizdadı var, başqaları var, Rafi var, var. Çox, çox, çox. Amma bu dəqiqənin özündə Zöhra Məmməd o mənə ifa edib işte bə. Bu dəqiqənin özündə, yəni demək olar ki, 30 ilə yaxındır ki, mənim qarmonuma, mənim ifa etdiyim bütün musiqi əsərlərimə ifa, nağrada ifa edən ustad nağrı ifası Elşən Qasımov. Elşən Qasımov, bəli. Elşən Qasımov və mən istəyirəm Sintezatorda isə Pərviz Hacıbəyov. Bəli, Pərviz Hacıbəyov da alqışlayaq. Elşən Qasımov da. Sintezatorda. Virtual sənətkarımız. Sintezatorda isə Pərviz Hacıbəyovdur. Pərviz Hacıbəyov. Bizim dostumuz Məcnun Hacıbəyov, əməkdar artist Məcnun Hacıbəyov ki, Hacıbəyovun gözəl axtıyor. Hacıbəyov, Məcnun Hacıbəyovun evladıdır. Bəli, eynən, eynən. Nəbəsi də bizim burada iştirak edir inşallah. Bəli, təbii ki, mən istəyirəm, Zakir müəllim. Bizim tamaşaçılarımız da istəyirlər ki, o virtuoz ifanızı, əvəzsiz ifanızı, Qarmonun Paganinisi, mən yenə deyirəm, Niyazini təbirincə deyirsək, çünki bu adı bəli, boşuna deməyib Niyazi sizə. O gözəl ifanı bir daha bəxş eləyəsiniz, özdə canlı-canlı. Elşən Qasımov, Pərviz Hacıbəyovun müşahidəti ilə. Hə, Fərad, diqqət, diqqət. Təbii ki, davamı var. Davamı var, davamı var. Davamını da dinləyək. Buyurun, Zakir müəllim.
Çok sağ olun ve ve tabii ki bir mesele de diyeyim daha sonra ben sağolaşacağım. Siz ifaya yine ifanız var da çünkü ben bayağı dediğim kimi hala bitmeyip ve Elnur'un da sənətə gözel kıymeti var. Elə siz ifa vaxtı yani eyham elədi ki dedi elə bil ki Zakir müəllim Qarmonu bir evladı bilir. Belə əziz deyir sanki o ifa zamanı. Elnur var ol sənətə qiymətinə görə. Və təbii ki mən sizdən sağolaşıram. Zakir müəllimin yenə gözəl ifası gəlir. Hələlik deyirəm gözəl ifa ilə. Buyuraq.